Salam əziz abituriyentlər, hər vaxtınız xeyir olsun. Bu gün mən Eyler Akademiyasının 11-ci siniflər üçün buraxılış sınağının mətn üzərində işləmə texnikasını sizinlə paylaşacağam. İlk öncə deyim ki, mətni tərcümə edib suallarına baxmaq, suallarını yazmaq daha məsləhətdir. Amma əgər sizdə tərcümə baxımından problem varsa və yaxud da imtahanda mətn daha çətin düşərsə, bu qayda ilə mətnləri yaza bilərsiniz. İlk öncə baxırıq 23-cü suala. The passage is mainly about. Mətn nə haqqındadır? Ümumiyyətcə deyim ki, dinləmədə də, mətndə də mətn nə haqqındadır soruşduqda ilk cümlələrə fikir vermək lazımdır. Adətən bu ilk cümlədə olur, gizlənir. Ümumiyyətcə Yanomami görürük ki, tayfasından, qəbiləsindən söhbət gedir. Görürük ki, mətnlərdə adətən bunlardan danışır və onu da deyim ki, əgər mətndə nədən bəhs edirsə, heç vaxt onun the passage is mainly about onun adı ilə ola bilməz. Məsələn, A variantın birinci çıxmalıyıq, çünki Yanomami sözünün özü var. B variantında belə çıxa bilərik. Elə E variantında belə çıxa bilərik. İki variant arasında qalanda siz adətən nisbi əvəzlik varsa onlara fikir verməlisiniz. Baxın, group who live in the Amazon forest. Baxın, C variantında da a native group who Amazon forest. Burada live sözü də bizə kömək eləyir. Bir balaca söz bazası lazımdır ki, inhabit live-lə sinonimdir. Yaşamaq, yerləşmək sözü sinonimdir. Buna görə də C variantı düzgün variantımızdır. Deyə bilərsiniz ki, D variantında da Amazon forest var, amma burada daha düzgün variant C variantıdır. Görərsiniz ki, C variantı birinci cümlə ilə birəbir doğrudur. Düzgün cavabımız C variantı. Və 24-cü suala baxırıq. Which statements are false according to the passage? Hansı bizə artıq burada səhv variantı soruşur. Bizə demək səhv variant lazımdır. Baxaq mətnə. Demək nədir? Ümumiyyətcə səhv variantı soruşduqda adətən inkarları götürmək lazımdır. Və bir də bunu deyim ki, əgər cümlədə səhvi istəyirsə, həmişə always, biraz səliqəsiz ola bilər, always, never, only bu sözlərə diqqət edin. Əgər düzgün variantı soruşursa və inkar. Düzgün variantı soruşursa bu sözlər olan cümlələri çıxmaq lazımdır. Amma səhv variantı soruşursa bu sözlər olan cümlələrə nəzər yetirmək lazımdır. Yəni adətən bunları götürmək lazımdır. Biraz təmizləyək. Və baxaq. Baxırıq ki, cümlədə always var. Görürsünüz. Demək bizdən də səhvi soruşursa biri birdir. Sonra baxırıq digər variantlara. Düzdür, bu variantları hər birində bu dediyim ipuçları ola bilməz. Buna görə də bir-bir, yenə deyirəm, tərcümə eləsəz daha düzgün olar. Amma əgər tərcüməniz zəifdirsə, bir-bir variantları axtarmalısınız. Adətən feillərə fikir verin. Məsələn, use it, made feilinə, yəni feillər bizi düzgün varianta daha yaxşı düzgün gətirəcək. Və bir də səhv variantımız 3-dür. Çünki burada deyir ki, gold miners sözünü taparıq mətndə. Bu gold miners sözündə baxırıq ki, burada their health, improved their health, onların sağlamlığını inkişaf elətdirir. Amma mətnə baxırıq, görək ki, gold miners sözü hardadır? Bunu tapaq. Baxın, fikir versəz, gold miners sözü buradadır. Arrived in 1970s. They caused illness. Burada deyir ki, onlar xəstəliklərə və meşələrin məhv olmasına səbəb oldu. Burada isə deyir ki, onların sağlamlığını inkişaf elətdirdi. Yəni cümlə birəbir gələ bilər, amma sonda bir söz hər şeyi dəyişə bilər. Bizdən də səhv variantı soruşduğuna görə səhv variantımız 1-lə 3-dür. Yenə deyirəm, siz digər variantları bir-bir, əgər tərcüməniz zəifdirsə, bir-bir testlərdə axtarıb yoxlaya bilərsiniz. Bizdən səhvi soruşduğuna görə 1, bir də 3. Baxırıq 25-ci suala. What changed for the
Yanomami after they had contact with outsiders. Bizim ipucumuz contact with outsiders. Bu sözü tapmalıyıq mətndə və ardından nə gəlirsə, demək ki, o variantlarımız düzdür. Bu isə baxırıq mətndə, baxın, buradadır. Contact with outsiders. Mən digərlərini təmizləyim burada. Baxın, outsiders. Burada da kontaktı da əlavə edək. Burada da contact with outsiders. Cümlənin ardına baxaq. New foods, clothes and modern objects, but also many problems. Görürük ki, cümlə belədir. Və baxaq görək hansı varianta uyğun gəlir. Demək ki, düzgün cavabımız burada da bir dəqiqə 1, bir də 2-dir. Yeni də mətndən, yəni C variantıdır. Mətndən yenə də baxacağıq. Their traditional life was healthy, but the arrival of outsiders causes many issues. Burada da bizə bir balaca demək tərcümə kömək eləyir. Onların deyir, amma bir neçə, yəni problemlərə səbəb oldu. Burada da issue da problemdir. Problems da problemdir, yəni sinonimdir. Buradan görürük ki, bir düzdür, bir də 2 düzdür. They used to obtain everything from the forest, but outside bought. Baxın, contemporary things. Bu isə contemporary nə ilə? Baxın, modern. Bunlar sinonimdir. Bu iki sözlərin mənasını bilsək, biz bilərik ki, düzgün cavabımız 1, 2-dir. Ümumiyyətcə baxanda bir cümləni təhlil eləsək görürük ki, 4 də, 3 də səhv variantdır. 26-cı suala baxaq. Cümləni tamamlayırıq. Mətndən. To survive in the forest, the Yanomami. Survive. Burada ümumiyyətcə mətnlərdə adətən bizim ipucularımız feillərimizdir. Feillərə diqqət yetirmək lazımdır. Survive feilin mətndən tapırıq. Baxın, survive feili buradadır. Thousand of years və cümləni baxanda görürük ki, hunting animals and fishing in the rivers. Variantlara baxırıq görək. Animals, fishing haradadır, hansı variantdadır? Görürük ki, 3-cü variantdadır. Hunting animals and fish görürük var. Və bir də 5-ci varianta baxırıq. Gathered fruits like bananas and palm fruit. Və o cümlənin ardına baxırıq görək varmı? Baxın, they also ate fruits like bananas and palm fruit. Görür, demək ki, düzgün cavabımız hansı variant oldu? 1-3, 1-5, B variantı. 27-ci suala baxırıq. Artıq bunlar açıq suallardır və onu da qeyd edim ki, çox bal verən suallar açıq suallardır. Adətən açıq sualları yazmağa daha çox cəhd edin. Interaction, paragraf 3-də bu sözün sinonimin yazmaq lazımdır. Və bu da ki, baxırıq 3-cü paragrafa. Biraz səliqəsizlikdir. Təmizləyək. 3-cü paragrafda bu sözümüz kontakt sözüdür. Baxın, kontakt sözü bu sözlə sinonimdir. Biz yaza bilərik. Sonra yenə də təmizləyək. 28-ci testdə paragraf 2-də bu sözün definition'ın eyni mənasını. To continue to live or exist. Yaşamağa davam etmək. İkinci paragrafda ən yaxşı definition'ı baxırıq ki, survive feilidir. Bu da yaşamaq, sağ qalmaq deməkdir. 29-cu testə baxırıq. Cümləni tamamlayırıq və iki sözün dəyişirik. When gold miners arrived in the 1970s, they, adətən bizim ipucumuz 1970'dir. Variantlarda tapırıq 1970'i. Baxırıq, baxın buradadır. Bu cümləni yazırıq
eynən ardın yazmalıyıq, başqa bir cümlə yazmamalıyıq və bu sözlərin istədiyimiz iki sözü dəyişib yaza bilərik. Burada baxırıq ki, bizə asan gələ bilər illness sözü, xəstəlik sözü. Biz bunu xəstəlik nə ola bilər? Disease sözü ilə əvəz eləyə bilərik və damage sözü. Zərər, ziyan sözünü isə ruin, zərər, ziyan və yaxud da başqa bir sözləri əvəz eləyə bilərsiniz. Bu da ki, illness-i də yenə deyirəm, istənilən bir sözlə, xəstəlik sözü ilə əvəz eləyə bilərik. 30-cu testə baxaq. Suala cavab veririk və 3 cümlə yazaraq cavab veririk. Do you think you could live without modern technology? Düşünürsənmi ki, sən müasir texnologiyalarsiz yaşaya bilərsən? Öz cavabınızdır. Bunu açıq suallı özünüz öz fikrinizi yaza bilərsiniz. Adətən açıq sualları yazanda I think, in my opinion bu sözlərlə biraz səliqəsiz yaza bilərəm. Bu sözlərlə başlasaz daha yaxşı, daha dolğun ola bilər və istədiyiniz ilk iki, daha doğrusu 3 cümləni yaza bilərsiniz. Belə, bu da bizim mətnimizin izahı. Yenə deyirəm, mətni tərcümə edib yazmaq daha yaxşı nəticə verər sizə. Amma əgər yazmaqda çətinlik çəkirsinizsə, bu texnologiyalardan istifadə edə bilərsiniz. Hər birinizə uğurlar.